Damla Neşriyatı, 1. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 36, Sual 5. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə şəkillər təqdim olunmuşdur. Şəkillərin müəyyən hissələrində müvafiq ədədlər verilmişdir. Biz gördüyümüz kimi, yəni istiqamət üzrə ədədlərə baxmalıyıq. Bu nə deməkdir? Məsələn, görürük ki, bizə verilən şəkillər dairə formasındadır. Dairənin bucağı olmur. Yəni, biz bucağa görə baxa bilmərik. Amma baxdıqda görürük ki, dairənin sol və sağ hissələrində ədədlər verilmişdir. Bir dairənin yuxarı hissəsində. Deməli, biz dairənin nisbətən aşağı hissəsində verilmiş ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində yuxarıdakı ədədi əldə etməliyik. Biz verilən ədədlərə toplananlar kimi baxsaq, 5 üstə gəl 2, bərabərdir 7. Yuxarıdakı ədədi alarıq. Görək, bizim bu qaydamı seçdiyimiz üsul doğrudurmu? Biz bunun doğruluğunu yoxlamaq üçün bunu digər ədədlərə də tətbiq edək. Məsələn, ikinci figurumuzda 3 və 3 ədədi kənarlardadır. 3 üstə gəl 3 şəklində baxsaq 6 alarıq. Deməli, bu üsul doğrudur. Yəni, ikinci şəkildə də bu doğruluq təsdiqləndi. Nəhayət, bu qaydamızı 3-cü sətrə tətbiq edək, sualı tapaq. 1 üstə gəl 3, bərabərdir 4. Deməli, sual bərabərdir 4-də. Çünki yuxarıdakı ədədlər aşağıdakı 2 ədədin cəmidir. Deməli, sual bərabərdir 4, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.